Salam. Bu gün biz sadə zaman formalarına aid olan zaman uzlaşmalarından bağlı testlərdə qeyd qeydlər aparacağıq. Bu mövzulara aidddir: indiki sadə zaman, keçmiş sadə zaman, gələcək sadə zaman və keçmişə nəzərən gələcək sadə zaman formalarının uzlaşmaları, həmçinin onların məchul növlərinin uzlaşmaları. İndi biz e, bu testlərdən birinci testə baxaq. 1-ci testdə when Ben zero he will see your present. 2-ci hissədə görək ki, gələcək zaman işlənibdi. Və yadda saxlamalıyıq ki, biz e, when, -di, if, -di, as soon as və bir neçə bunu kimi bağlayıcılardan sonra gələcək zaman işlətmirik. Ona görə biz C variantını silirik. Çünki gələcək zaman var. E variantını silirik, gələcək zamanın inkarıdır. Və biz gələcək zamanla, ikinci sədə verilmiş gələcək zamanla heç vaxt keçmiş zaman qruplarına uz uzlaşdıra bilmərik. Yəni A D variantları səhvdir. Və düzgün cavab variantımız Qalır B. 19-cu testə baxaq. 19-cu testdə cümlənin ikinci hissəsində baxırıq. Və veribdi və keçmiş zaman bildirir. V olan yerdə biz e, indiki zamanı işlədə bilmərik, gələcək zamanı işlədə bilmərik, indiki zamanın bitmişinin davamlıcı formasını istifadə bilmərik, eyni zamanda indiki bitmiş zamanı işlədə bilmərik. Keçmişlə yalnız keçmiş zaman qruplarını bir işlənə bilər. Bu da A variantındadır. 28-ci testə baxaq. Burda ə cümlədə if görürük. If olan yerdə cümlədə birinci hissədə, yəni cümlənin ifə aid olan hissəsində e, gələcək zaman işlədə bilmirik. Ona görə A variantı da çıxır, E variantı da çıxır. İkinci hissədə görük, gələcək zaman verilibdi. İkinci hissədə gələcək zaman olduğuna görə gələcək zamanda keçmiş zamanlı qrupları ilə uyğunlaşmadığına görə, uzlaşmadığına görə had hadn't left və left variantları çıxır. Yeganə düzgün cavab variantı olaraq B qalır. 49-cu testə baxaq. Somebody üçüncü şəxsin təkidir. Lakin cümlənin ikinci hissəsinə baxırıq, bir keçmiş zamanda yerləşdirilib. Keçmiş zaman ə deməli uzlaşa bilmir. Gələcək zamanla indiki bitmiş zamanla. Ə keçmiş zaman uzlaşa bilmir. İndiki sadə zamanda və indiki davam edəcəy zaman formasıyla düzgün cavab variantımız qalır E. Yeah. El altıncı testə baxaq. The glass of uh, of the window yesterday. Yesterday keçmiş zamanda keçmiş zamanla demək keçmiş zaman qrupları uzlaşa bilər. Və biz burada indiki zamana və gələcək zamana aid olan hissələri çıxardırıq. Bu is broken indiki zamanın məchuludur. Has been broken indiki bitmiş zamanın məchuludur. Is being broken indiki bitmiş zamanın davamlıcı formasının məchuludur və will be broken Ə, gələcək zamanın məhculudur. Deməli bizim düzgün cavab variantımız B. Dərsləri öyrənərkən bu halları, bu ə, qeyd etdiyim məqamları o qədər dəqiqliklə bilmək lazımdır ki, tə, ə, bu cür asan testlərdə ə, səhflərə yol verməyəsiniz. 74-cü testdə A lot of flowers. Burada da məhcum növdədir. Last spring, keçən yay bağçada çoxlu güllər əkildi. Əkildi. Ə Keçmiş zamana aid bircə dənə E variantıdır. D variantı bitmiş zamanın məhculudur. C variantı gələcək zamanın məhculudur. B variantı indiki sadə zamanın məhculudur və A variantı indiki davamlıq zamanın məhculudur. Cavabımız oldu E. 30-cı testə baxaq. The children Burda biz next sözünü görük, növbəti deməkdir. Deməli söhbət gələcək zamandan gedir. Gələcək zamanla keçmiş zaman və belədək indiki bitmiş və ya indiki ə, bitmiş zaman davamlıcı forması işlənmir. Gələcək zamandan işlənir indiki sadə zaman forması. Ona görə bax keçmişi çıxdıq. İndiki bitmişləri də çıxdıq həm daməcə formasını, həm də sadə formasını və cavabımız alındı C variantı. 75-ci testə baxaq. Before yesterday, the day before yesterday, dünən yoxsa rəhə gün? Deməli biz burada keçmiş sadə zaman götürməliyik indiki zamana, gələcək zamana və e, davam edici zamana aid olan bütün hissələri çıxmalıyıq. A variantında will be told gələcək zamandır. B variantında is told indiki sadə zamanın məçhuludur. E, Burada yəni cümlə özü məşğuldadır hər bütün hissələrin hamısı və ona görə də C variantında indiki bitmiş zamanın məçhulu, E variantında İndiki davaməli zamanın məhculu, ona görə cavabımız qalır D variantı. He was told the news the day before yesterday. Ona bu xəbərlər bir gün əvvəl değildi. Kimsə tərəfindən değildi, cümlə məhculdadır. Sonra keçək 99-cu testə. Burada da yenə last night sözü var. Last sözünü görük. Deməli bu Ə, keçmiş sadə zamana aidddir. Yenə gələcək zaman, indiki sadə zaman, bitmiş zaman, yenə indiki davamlıq zaman. Çıxır, qalır bir dənə B variantı. 113-cü testə baxaq. Bu da yenə məhcul növdədir. Last century keçən əsər, the church. Keçən əsirdə keçmiş sadə zamanı bildirir. Deməli, A variantı davam edicinin Bitmiş zamanın məhçulu, indiki bitmişin, indiki sade zamanın məhçulu Ve D variantı gələcək sade zamanın məhçulu. Cevab variantımız seçilir. Y variantı. 125-ci sual. 125-ci sualda nəyə fikir veririk? My sons. Ami, after they, they are education. Burda mənim oğlanlarım ə, nə zaman hərbiə gedəcəklər? Təhsillərini bitirdikdən sonra. Biz afterdən sonra gələcək zaman işlədə bilmirik və bitmiş zamanda işlədə bilmirik. Ona görə biz burda bu bitmiş zamanda bunu çıxırıq. Bu da bitmiş zamanda çıxırıq və 4-5 variantları çıxdı. Ə, bir-bir yerinə qoyaq, yoxlayaq. My sons will join the army after they complete their education. Bir düşdü. Mənim oğlanlarım təhsilini bitirdikdən sonra hərbiyyə, deməli, gedəcəklər. Sonra ə, my sons join the army. Bura indiki sadə zamanda, ancaq bura keçmiş zamanda. Ona görə bu uzlaşma mümkün deyil. ikini də çıxırıq. Və ə, Bu ardıcıl hərəkətlər göstərilir. Burda 1 3. Üç, 3-cüdə join the army, qoşulurlar armiyə. Onlar bitirdikdən sonra, aftdən sonra bitmiş zaman forması işlənmədiyinə görə biz buranı da sadə zamanda veririk və 1 3 C variantı. Demək, e, testlər ümumilikdə 194 testdən ibarətdir. Təsadüfən seçirəm testləri. Çalışıram biraz çətinlər olsun, amma e, baxır kimə üçün hansı test çətindir, kimin üçünsə də asandır. Biz də e, cümləmizdə 134-cü testi. When verilib, bundan sonra gələcək zaman işlətmirik. Onda B, C çıxdı, bitmiş zamanda işlətmirik. D də çıxdı. İndi baxırıq e, uzlaşmaya. Uğlaşmalarda baxın, burada sadə zaman verilib, burada keçmiş zaman verilibdir. Bu belə bir uğlaşma mümkün deyil. Ona görə yətdə çıxır keçmişə keçmiş. A variantı düzgündür. Yerinə qoyaq. When everybody came, we began our evening party. Hər kəs gəldikdən sonra biz partiyamıza başladıq. Hədisələr ardıcıllıqla baş verdiyi üçün bunları biz keçmiş sadə zamanda verdik. Biz 44-cü testə baxaq. Uh you can't photograph while you in Europe. Deməli biz burada nəyə fikir verməliyik? Uh, zaman uzlaşmasına elə variantların içərisində axtararaq yerinə qoymadan did take traveled. While olan yerdə uh, deməli biz uh, bitmiş zaman götürə bilmirik. Baxın. Bunu çıxdıq D variantı. Uh, bitmiş zamanla indiki zaman uzlaşmır bu da çıxdı. E, burada da bitmiş keçmiş zamanla indiki zaman verilibdi. Bu çıxdı. Baxın, ikinci fel e ən sadə zamanda olmalıdı niyə? Çünki qabaqda did verilibdi. Bu halda o düzgün ola bilər. E, B variantı niyə çıxır? B variantında indiki bitmiş zamandan keçmiş davamlıq zamanı qarşı-qarşıya qoyublar. Yəni bu cür də mümkün deyil. Qalır düzgün cavab variantımız A. Did you take any good photographs while you traveled in Europe? Avropada səyahət edərkən sən şəkil çəkdirdinmi? 155-ci testə baxaq. The children uşaqlar arxada da bir if verilib. If olan yerdə gələcək zamanları çıxardırıq. Burada B variantında will not gələcəkdədir. D variantında bu not yenə gələcəkdədir və ə, baxırıq digər hissələrə. Uzlaşma götürə bilərik burada. A qoyinq da indi deməli davam edici zaman formasıdır, amma wasn't keçmiş zaman formasıdır. A variantı çıxdı. Ə, went keçmiş zamandadır. Isn't indiki sadə zamandadır. Bu da mümkün deyil. C-də çıxdı. Qalır E variantı. Baxaq. The children will go for a walk if it isn't cold. Əgər soyuq olmasa, uşaqlar gəzintiyə gedəcəklər. Büyüsə, gələcəyi artırmaq olar, amma bura yox. Ona görə də bura sadəcə zaman götürürük, bu hissəni, ə, amma digər hissəni isə gələcək zaman götürə bilərik. 163-cü testə baxaq. If Richard, bu da onun kimidir? Ə e, bir növ diqqət yetirsək if-dən sonra gələcək işlənmir. Bunu mən qayda n izah edərkən qeyd etməmişdim, amma burada dönə-dönə deyirəm ki, yadınızda qalsın. Deməli, B variantında if vel var, E y variantında var. Də if vel var. Əliyecə də if-dən sonra bitmiş zaman işlənmir. Burada da bitmiş var, bunlar da çıxdıq. İndi keçək ikinci hissənin uzlaşmasına. Baxın Ə, bura keçmiş zamanda olsa, görək bura da keçmiş olarardı. Amma bura indiki sadə zamanda. Ona görə C variantı çıxır. Bura indiki sadə zamanda, bura isə gələcək zamanda. Deməli bu uyğundur. İndiki sadə zamandan gələcək zamanın uzlaşması var. Uzlaşır. Yəni indiki sadə zaman gələcək zamandan uzlaşır. When-nə olana baxaq. When də if kimidir. Özündən sonra nə bitmiş zaman işlənməz, nə də ki gələcək zaman işlənməz. Ona görə B variantı çıxır. Ke variantı, D variantı bunlar çıxdı. Və cümldə baxırıq sonda bir dənə voz var. Voz onu göstərir ki, bu cümldə inkar, e, yəni keçmiş məzmunu var. Onda biz e, həm ona görə A variantını seçə bilərik, həm də ki, uzlaşma baxımından baxın, keçmiş sadə zamanda bitindik, bitmiş zaman adından görsənir, indiki bitmiş zaman uzlaşa bilmir. Ona görə E variantında çıxırıq, qalır A. 181-ci testdəyisəm after sözünü görürük birinci. Bu sözdən sonra gələcək zaman və bitmiş zaman forması işlədə bilmirik. Gələcək zamanı çıxırıq, hadid bitmiş zaman forması da çıxırıq. Və C variant, D variantı niyə çıxırıq? Burada birinci İsə keçmiş zamanda, ikinci hissə sadə zamanda. Ona görə bunu da çıxdıq. Və E variantı, static, root variantı düzgündür. A, B variantında nə səhvdir? Static sözündəki zamanda, root sözü ancaq keçmiş zamanda. Ona görə B variantında çıxır. Bundan sonra biz 189-cu testə baxaq. Now in Mr. Brown və arada söz olmasına baxmayaraq bizi çaşdırmasın. Bundan sonra biz gələcək e, belə bitmiş zaman formaları işlədə bilmirik, bilmirik və e uzaman uzlaşmasına baxaq. İndiki sadə zaman və gələcək zamanın uzlaşması mümkündür. Bunu müxtəfəllərindən demişik və bu da oldu B variantı. Digərlərində nə səhvdir? Keçmiş zamandan e, indiki bitmiş zaman forması uzlaşmır. G ona görə səhvdir. Keçmiş zamanla gələcək zaman forması uzlaşmır. D də ona görə səhvdir. Və e, bir dənə də testə baxaq. 393-cü testdə The articles before they. The articles sözü, e, deməli, məçulun e, məçulda işlətməlik və məçulda biz articles sözücəcəyəm olduğuna görə e, biz cəm variant seçə bilərik. Lakin ikinci hissəyə baxmalıq, before-dan sonra nə olmamal olmalıdır? Eee, before zaman zulaşmasına baxaq. A they bir də were being published. Deməli bura indiki zamandadır. İkinci hissə isə ancaq keçmiş zamanın davamlı ic formasıdır. A variantını çıxaq. E, bura gələcək zamanda da, bura isə keçmiş zamanda da uzlaşma mümkün deyil, yoxdur. E, will be checked or published before they are published. Onlar e, deməli e, yoxlanılacaqlar e, nəşr olunmamışdan əvvəl. Bu uzlaşma mümkündür. Digərlərinə baxaq görək necə səhvdir. Bura keçmişdədir, bura isə gələcəkdədir. Ona görə bu variant da səhvdir. Burda keçmişdir, burda indikidir. Bu da səhvdir. Deməli düzgün cavab variantımız e, 193-də C variantıdır. Belə diqqətiniz üçün çox sağ olun. Sizə dərslərinizdə, testlərinizdə uğurlar. E, videomu like etməyi unutmayın. Hələlik.